Nailə, nə axtarırsan? Tuvaleti axtarırdım, tapa bilmədim. Sən bir ustalara baxı. Hələ tapşırmışdım ki, kabinetin dizaynını ayaq yoluna oxşatmasınlar. Zarafat eləyirəm. Amma gördün ki, ayaq yolu deyil. İçəri niyə girmirsən, hə? Telefonum düşdü. Harasa yerə... Ah, burdadır. Yitirmişdim, əlimdən düşdü. Elə götürmək istədiyim an siz gəldiniz. Gərək əvvəlcə məndən soruşardın. İndi belə bax, çaşbaş qalmazdın. Utandım düzü soruşma, süfrə qırağında necə soruşardım sizdən. Nəsə, mən gedim. Bəs ayaq yoluna getmirdi. İndi gedib Sevincin otağına girərsən. Gedək, göstərim sənə haradadır. Gəl. Düz gəlmişəm, nə dedi yer burada? Siz kimsiniz? Yüzünüzü niyə açmırsınız? Qatil elə siz sizə? Durax! Durax mənim! Durax! Başından böyük qələt eləsin, özü ölmüş belə. İndi bundan sonra ayaqlarınızı, dırnaqlarınızı təmizləmək üçün fidanı bura çağırıb alçaldacaqsınız. Atan onsuz da yalandan mənim boynuma borc qoyub həyatımı məhv elədi. Sənin dayın fidanın şirkətini əlindən alıb. Bir dəqiqə sən deyən. Gələ bunu. İndi də ana sirki fidanı belə alçatsın, alınmayacaq sizdə. Sözünüz nəsərsiniz, hə? Elə bilirsiniz ki, pulunuz var, hər şey eləyə bilərsiniz. Yox, mən sizi bilsən nəyə oxşadıram? Tarakanı oxşadıram sizi. Evdə olur, hər yerdən tarakan çıxır. Tapdalıysan da ölmürlər, ha. Öləndən sonra da gəzirlər, ha. Bax, sizi ona oxşadıram. Ayıb olsun sizə, ayıb. Fidan onsuz da qəbul eləməyim. Xanım Prest məni lazımı qədər cəsur olmamaqda günahlandırdı. Mən isə dedim ki, insan öz cəsarətini nümayiş etdirməyi üçün fürsətə ehtiyacı var. İnsan bir oyuqda özünə yol aça bilər, amma qalın bir divarı yumruqlaya bilməz. Henry James. Aspirinin məktubları. Nə qədər əsər oxumusunuz? Hansını oxuyuram, müəllifi o dəqiqə göydə tutursunuz. Bütün bunları necə satdırmısınız? Vaxt ursa da, vaxtımızın pilotu biz özümüzü yayıb ola. Gözlərim görənə kimi mən 5 dəqiqədən artıq oturmazdım. Həmişə nəyəsə qaçırdım. Deyəsən, teatr sevərlərin hamısı belə olur. Ay, Rəşid. Mən təkcə teatrda rejissor olmaqla kifayətlənmirdim, ay, belə. Sizi tanıyandan sonra həyata baxışım tamam dəyişib.
Yaxşı ki Yusuf müəllim məni sizlə tanış elədi. Çox sağ ol qurbanın oğlum. Sağ ol ki sən bir qəpiksiz məcub bu işi görürsən. Nə danışırsın? Bəlkə də həyatımda gördüyüm ən düzgün iş budur. Hələ indiyənə qədər özümü bu qədər yaxşı hiss eləməmişdim. Əvvəllər o qədər səhvlərim olub ki, daha özümü özümü bağışlamağa bəhanələr də axtarım. Az qalsın sizi verə Interpola. Haradasınız bayaqda? Bir dənə ailə ilə gələndə evin içində navigatorla gəzərsiz. Yoxsa otaqlarda itərsiz. Müjgan. Hı? Mən də bayaqdan səni axtardım. Hə? Nə vaxt çağırdınız ki, mən eşitmədim? Sevinclə bağlı danışmaq istəyirəm. Müjgan, çox sağ ol. Sən mənə böyük yaxşılıqlar elədin. Sən mənə ayıltdın. Yoxsa mən fil qulağına yatırdım bəlkə də. Sevinci, sən mənim həyatıma qatdın. Əgər sən olmasaydın, bəlkə də biz hələ də bir-birimizi tanımırdıq. Sevinci də məni seçdi. Nə yaxşı ki, bizim həyatımız birləşdi. Yoxsa, mən bəlkə də xoşbəxtliyin nə olduğunu bilməzdim. Bax, buna görə də, Müjgan, çox sağ ol. Sən hoş olsun. Mali. Aa. Hoş olsun. Vüqarın söhbəti lap yerinə düşdü. Necə yanım? Bax, belə bir aliyə gəlin gələcəksən. İndi mən elçilərimi sizə açan göndərim. Sözünüzü balla kəsək, amma biz getməliyik. Aa, biraz da oturardınız da, biz heç Nailiyə doymadıq. Çox şad oldum hər birinizi görməyə. İnşallah ki, hələ çox görüşəcəyik. Sağ ol. Oğlum, sən hoş olsun. Sağ ol. Yox, ye, bunu da ye, bunu da... Köşənirəm ama. Kızım? Kızım? Ne oldu ben babam? Kızım. Fidan. Sen bu tırnak temizleme meselesini kurtardın ha? Ha. Yaxşı təklif de gelmişti ama kabul edemedim. Sırf qanın qaralmasın deyə adamların kim olduğunu da demirəm.
Ne yaxşı kim olduqlarını soruşmursan. Məsləhət olsaydı özün deyərdin. Sen oturdun. Nasıl olsun? Diyesen beni yattan çıkardın siz. Bir eziyet çekmeyin. Özümü kap getirerim. Bizim nasıl da eziyet çekmeyi fikrimiz yok muydu? Sen bu oğlum. Anadan yarma belə sırtadıydı, yoxsa sonradan olur. Hı, uşaqlıdan yaman güləyən idi. Elə gərək o vaxtdan ağzının üstündən vuraydım. Əmin sözüm sənə. Yoxsa. Al iç mama qurban, götür. Götür iç. Can qurban olaram sənə. Deməli bizim ailəni elə təhqir elədi, hə? Təhqir elədi, alçatdı. Dedi ki, Tarakan kimisiz, iğrənsiz, mədəniyyətsizsiz. Qəllət elədi, o başını da daşa vurdu. Dayın, o Sərdarla işləyən fidandı. Mən Sərdarın adını eşitdim burada. Yəqin ki, o Sərdarın ayağı dəymir də bu evə. Sərdar nəyini yer? Qızım, nə olub sənə? Nə olub sənə? Ata, o ilkin kimdir ki, gəlir, gənc qızı təhqir edir, ağzına gələni deyir. Özü kimə, kimə, Elmanın qızına. Mən başa düşmürəm. Kimsə məni başa salacaq, nə baş verir burada? Bəli. Aha. Hə, əmisi ya. Nə, könül? Nə olub ona? Nə danışırsınız? Axtarırsan. Sənə qalmayayım. Dedim, bəlkə kömək eləyə bilərəm. Kömək eləmək istəyirsən? Onda yatına cəhənnəm ol. Rədd ol. Kəmran, sənin bu zəhərli sözlərini o qədər eşitmişəm ki, bədəmdə buna qarşı immunitet əmələ gəlib. Yəni, dayı qorxulu deyilsən. Özümü hörmət eləmirsən, əli məndən hörmək gözləyirsən, eləsən. Sənin hörmətinə möhtac deyilən bu bir. Ya özün, öz xoşluğundan düz yola gəl, ya da mən sübut eləyəcəm. Bu da iki. Bu da iki. Sən mənə heç deyə bilməzsən, başa düşdün. Heç deyə bilməzsən. Başa düşürsən, mən dəyişmişəm. Mənə var, sən atamın gözünə salmaq istəyən, hə? Niyə də niyə, mən sənə yenəmişəm axı. Bilirəm də səhvim var, amma sənə müdcətmək istəyirəm. Neyini baxım mən başqa? Ha, neyini yiyim mən? Səsin götürüb aləmi.
Kamran! Ne olur? Çok vakit taksir kışkıran da yok. Onu əsəbləşdirib kışkırdan da olur. Həkim dedi ki, biraz dincəlsin, yaxşı olacaq. Yaxşı, biraz yat dincəl. Sonra mən sənə danışacağım. Gülər, ona söhbət idi. Sevinç, Müjgan bana her şeyi danıştı. Ben cemaatin içinde öz hayat yoldaşımı biabr eləmək istemedim. Demeli sen beni puluma göre seçmişsin ha? Bu düzdü. Ama sonradan senin ona günlerim yadıma düştü. Düşündüm ki yok. Sevinç elə qadın deyil. Hə? Düz deyirəm? Vüqar, mən sənə düzünü danışacağım. Hə, düz deyirsən, bizim bir-birimizdən, bizim aramızdan can Müjgan düzəldib, düzdür. Mən təsadüfən səni tapmamışam. Amma o gündən bugünə kimi mən qorxdum. Vüqar, sən evə gec gələndə sən başda nəsə gələr deyə qorxdum. Bir gün nə bilim, mənim sevgimə inanmarsan deyə qorxdum. Bir gün sənə əsəbləşdirəndə məni sevməlsən deyə qorxdum. Vüqar, mən səni çox sevirəm. Mən bunu hiss eləyirəm. Mən bunu hiss eləyirəm. Əgər hiss eləməsəydim, Müjganın dediklərindən sonra doğrudan da sən məni itirəcəkdin. Güzəlim. Bunlara da baxanda adam laf evlənməyə həvəslənir. Evlənmək demişkən, Pərviz. İstəmirəm mənə pis başa düşəsən, amma sənə elə gəlmirmi ki, sən biraz tələsirsən? Deyir, bir səhər yuxudan tez duran uduzmur, bir də ki tez evlənəm. Mən hələ gecikmişəm. Evlənə, kim deyir ki evlənmə, ay Pərviz? Amma bir qızı araşdıraq da. Bilirsən, mən açığını deyim,
Nalem hem hoşuma gelir, çok yakışı kıza okşuyor ama senin böyle tez terpenmeyin mi onu rahat edilir? Araştırmada hiçbir ihtiyacı yoktu. Ben her şeyi öğrenmişim. Neyi öğrenmişsin? O kız yetimdi. Əsli necabəti bilinməyən bir kızı evimizə necə gəlin gətirmək istəyirsən Pərviz? Əsli necabəti olmayan bir kızla ailə qurmaq olmaz. Müjcan, könlə bax. Nə atası var, nə də anası. İndi deyirsən, sabah kimsə onu istəsə, yetim olduğuna görə evinə gəlin aparmasın. Oo, Pərviz, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə mənə qulaq as. Çox belə pis müqayisə elədin sən. Birincisi, könlün bizi kimi əmiləri var. İkincisi də, indi mən Mücqanın fikrindən o qədər də razı deyiləm, amma yaxşı, bunun anası, atası yoxdur deyək də. Bu, heç olmasa bunun bir yaxın qohumları, yaxşı, yaxın qohumları da yoxdur, uzaq qohumları var ya, yox, bu ot olub yerdən çıxmayıb ki. Qardaşım, ata-anadan başqası yalandı. Həyat Nalənin üzünə gülməyib. Onları itirəndən sonra nə bir qohumu, nə də ki bir tanışı ona sahib çıxmayıb. Yazıq qız. Deyirəm, yaxşı ki, könlün heç olmasa sizin kimi əmləri var. Hə, ən əsas da Elman kimi əmisi. Biz çox yaxşı bilirik ki, yetimin haqqına həm mənəvi, həm də ki, maddi girmək olmaz. Bizim bir əlimiz hər zaman onların başı üzərində olmalıdır. Özdə ancaq sevgi ilə sığal çəkmək üçün. Bax, siz könlə qarşı necəsizsə? Xahiş edirəm, bundan sonra Nariyə qarşı da o cür olun. Elman, bir dəqiqə olar sənə. Elman, bax, Vüqar sevincin səhvini hamının içində üzünə vurmadı. Pərviz də təzə tanıdığı Nailənin ayağını yerə vermədi. Mən də səndən xahiş eləyirəm. Sözümü yerə salma. Qoy Sərdar evə qayıtsın. Baxarıq. Amma mən nə Pərvizdən, nə də Vüqardan əksik kişi deyiləm. Reyhan, qızım, nə vaxt atan ölər, onda belə aciz diyanarsan. Səni bir də belə qəmgin görməyim, yaxşı? Mən gecəm. Ramiz oyna da, Ramiz. Daşları o paylayır. Biz qocalmışıq, hey Emin. Biz həvəslə damın oynayırıq, amma Ramizin başı qarışıb sevgiyə. Sən hələ qocalsın yaxşıdır. Vaxtında çox cavandı bəncə. Bu niyə götürmür, ey? Dünyanın ən qəliz sualıdır qadınlar nə istəyir. O suallara heç kim cavab tapmayıb. Ona görə boş ver, oynayıb oyna. Düz deyirsən, amma
Herden kişiler de ne istediğini bilmir. Rəşdi deyirəm. Yenə maşının faraları marqat edir. Xəbər tuturum. Anam deyib mənə. Peki bir oyunda mənim oynayasınız. Anam. Ha, ne olub be sizə? Hamınız yuxuda məni görmüşsünüz. Girmişdim ama Müjgan gelip çıktı. Dəqiq şübhələnmədi. Yox, yox, narahat olma. Ha, necə narahat olmayı? Bilsələr sənə üçün pis olacaq. Narahat olma, heç kim heç nə bilməyəcək. Həm də ki az qalıb, artıq o evə həmişəlik köçəcəm. Qızım gələcəkdə anasının bir işə yaradığını görməlidir. Nə bilməyə, nə biləm. Hər nə olsa tez-tez xəbərlə. Oldu, hələlik İlkin. Yaxşı, yaxşı, yaxşı. İlkin. Vaxtında gəldin. Biz də oyuncu axtarırdıq. Siz oynayın, mənə həvəsimi yoxdur. Ha, yekə kişisiz. Siz hələ də danışmırsınız. Elman, inan ki, mənim bu evə gəlməkdən heç xoşum gəlmir. Amma indi məcbur oldum. Nə məcburiyyətdir ki, səni bu evə gətirən? Sənin qaynın məni boğaza yığıb. Adam kimi söz də başa düşmür. Bugün neçə dəfə zəng edib mənə. Mən nə edə bilərəm? Şikayətə gəlmisən? Yox. Mən sənin gözü açmağa gəlmişəm. İnan ki, xoşuna gələcək. Səninlə əl-ələ verib, Elmanın torbasını dikə bilərik. Sənin qaynın Sərdar gəlib mənə dedi ki, gəl birləşək, Elmanı məhv eləyək. Amma mən təbii ki, ailəsinə xəyanət edən adama etibar eləmirəm. Necə ki, bir vaxt mən səhv yoldaydım, indi Sərdar həmin yoldadır. Sərdar. Çox sağ olun, Nadir. Mən sənə borcluyam. Mən nisiyyə dəftəri ilə yaxşılıq eləmirəm. Bir də ki, bunu sənə yaxşılıq üçün yox, öz ailəmin başını oyun açmasın deyə elədim. Yox, bu dəqiqə heç bir işim yoxdur. Narahat olma, indi özümü çatdırıram evə. Qızım, qızım, nə olub? Nə olub? Nazim əmi, birinci dəfə uşaqlara görə bağışladım. Ki uşaqlar atasız qalmasın, əziyyət çəkməsin. İkinci dəfə sizə görə bağışladım. Ki nəvəsiz qoymayım sizi. İndi niyə bağışlamalıyam? Kimə görə bağışlayayım? Niyə bağışlayayım onu? Fidana görə bağışlayayım, yoxsa kimə görə bağışlayayım? Nazim əmi, siz deyin.
Yoxsa bəlkə Nadirə görə, qonşulara görə, kimə görə, nəyə görə? Yenə telefonla danışdı. Dedi ki, bu saat gəlirəm, hansısa evə, evə getdi, bilmirəm. Azğın köpək. Yenə qürurumun üstündən keçdi, yenə. Ofa, al iç. Mən dayı belə dözə bilmirəm, dözməyi istəmirəm. Bu saat gedib əşyalarımı yığacam və çıxıb gedəcəm bu evdən və bir də qayıtmayacam. Heç kim də mənə heç dediməsin, heç kim mənə mane olmasın. Yaxşı, yaxşı, qoy sən deyən kim olsun. Amma mənə qulaq as. Mənim bir fikrim var. Mənə qulaq as. Sən hara itib batmışsan, hə? Niyə telefonu götürmürsən? Ay eşşək, mən sənə dedim qızı çıxıb, yoxsa dedim biraz qorxud. Neynəmək istəyirsiniz, hə? Neynəmək istəyirsiniz? Əmin oğlu bir tərəfdən üstümüzə gəlir, sən də bir tərəfdən. Bu dükkanı da, evinizi də başınıza uçurdaram, hə? Dəqiq bilmirəm nə dedin, amma dəqiq bilirəm ki, qardaşımı şərriyib Elmanın gözünə girməyə çalışırsan. Xanım, səsin tonu biraz aşağı salın. Sənin qardaşını şərləməyə ehtiyac yoxdur. Qardaşın ərvə badalaq gəlib. 200 mini mənə uduzub. Sonra da o pulu yerinə qoymaq üçün 1000 hoqqadan çıxdı. Bağ evinə qədər satdı. Sən bağ evinin satılmağını təzə öyrənmisən? Satılan gündən bilirəm. Deməli, bu məsələni Elmana Sevinc yox sən demisən, hə? Səni evdən qovursam, xeyri yoxdur. Səni söylsən, xeyri yoxdur. İndi səni təpiyimin altına salmayayım, neyliyim? Ay, qeyrət! Bu saatin dəyərini deyə bilərsin mənə. Deyə baxım gəlin.
saat sizi aradan da. Kedi balelerin ağzını yıkmaktansa üstümüze geldiler. Oradan taftaya bular bizi. Nereden olacak? İlkin ağılsızlık. Siz kimsiniz? Gönüle bakanda öz hayatımı görürüm. Nale, indiyene kadar pis ne yaşamışsansa hamısının ağzını bağla sal karanlık bir otağa. Koy, korkusundan bir de üze çıkmasın. İstediğim vaxt evlenə bilərik. Ama evvelcədən deyirəm ki, böyük toy istəmirəm. Toy söhbətini belə qırıb atma. Onu ətraflı danışarıq. Bilirsən, nə ağlıma gəldi? Eğer istəsən, toyumuzu elə bu evdə, ailənin ətrafında da eləyə bilərik. Sonra da mən elə bu evə gəlin köçürəm. Biz burada yaşamayacağız.